Müharibə veteranlarına verilən müavinətlərin indeksləşdirilməsi və ya artırılması daimi olaraq Azərbaycan hökumətinin qarşısında duran prioritet məsələlərdən biridir. Lent as apage istinadla xəbər verir ki, bunu Milli Məclisin Gənclər və İdman, Əmək və Sosial Siyasət, Aqrar Siyasət, Regional Məsələlər və Təbiət Ehtiyatları, Energetika və Ekologiya komitələrinin birgə keçirilən iclasında Azərbaycan Respublikasının 2023-cü il dövlət büdcəsi haqqında qanun layihəsinin müzakirəsi zamanı Əmək və əhalinin sosial müdafiəsi naziri Səhil Babayev bildirib. Müharibə əlillərinin, şəhid ailələrinin, müharibə iştirakçılarına dəstək verilməsi və bununla bağlı 2019-cu ildəki məbləğ təxminən 40% artırılıb və indiki məbləğə bərabər oldu. Ötən dövr ərzində 21 min müharibə iştirakçısı və 58800 özünə məşğulluq proqramına cəlb olunub. 7000 isə məşğulluq marafonu və müxtəlif alətlər vasitəsilə işlə təmin olunub. Tələbə təqaüdləri isə gələn ildən etibarən orta hesabla 20 artırılacaq deyə nazir vurğulayıb.